çıktı bura, kim gelir? Kim? Kim? Gülməli əhvalatlarıyla hər kəsi güldürən, zarafatlarıyla sizi sevindirən, hamıya özünü sevdirən. Bir dənə də söz deyim, bu yaxınlarda bizim qohumun toyunda olmuşdu. Bir toy aparmışdı. Day qohumları mənə hələ günü bugünə qədər deyirlər, sağlaydılar, Allah köməyin olsun. Bir toy aparır, bir qırğın, bir qiyamət. Onun elədiyi, apardığı toylar daha belə dəhşət qırıq olur. Cavanlar da xoşbəxt olur, insanlar da xoşbəxt olur. Odur ki, indi bura gəlir, bu yaxınlarda özü gələcək gözəl bir yeniliyi ilə qırğın olacaq nəinki toylarda, eləcə də sinemalarda. Bu nə söhbətdir, indi gələr deyər, yumoris, paradis, xanəndə, müğənnir, nə desən əlindən gəlir, Fəqan Məmmədov. Ay, hoş gördüm. Hoş gördüm. Teşekkür ederim. Çok sağ olun. Sağ olun, Allah razı olsun. Minnettarım. Doğrudan da çok hoşbəxtli insansan ki, seni insanlar gören kimi sevinirler ki, bize dünya boyda gülüş bəxş eləyəcək. Teşekkür ederim, Allah razı olsun hamınızdan. Minnettarım. Sağ. Bir daha teşekkür ederim Dilara Hanım. Mən gelişdə dəvət etdiyiniz üçün. Minnettarım. Qonaqları da salamlayıram. Bütün izleyen tamaşaçılara salamlayıram. Qırğın olacaq. Qırğın olacaq da sözdür. Bəri başdan deyim ki, Fəqan həm də elə belə gəlməyib, əli dolu gəlib. Bol söhbətlər, gülüşlər, əhvalatlar öz yerində. Fəqan sevərlər. Sizi sevindirim. Nəzərinizə çatdırım ki, xahiş edirəm, afişa gəlsin ekrana. Noyabrın inşallah 4-dən etibarən bütün sinemalarda Fəqan Məmmədovun stand-up şovsunu, təmiz söhbət stand-up şovsunu izləmək fürsətiniz olacaq. İnşallah, inşallah, inşallah. Bu da sizə bu cür hədiyə və yenilik. Allah səni var eləsin. İnşallah, amma mən təşəkkür edirəm, çox sağ olun. Həqiqətən tam səmi demək istəyirəm. Ürəyi zəif olan insanları məsləhət bilmirəm, geçsinlər ola. Həqiqətən deyirəm, yəni bu reklam üçün demirəm. Yəni, həqiqətən deyirəm ki, bizim zaten zalda da çox adam ürəyi sıxıldı elədi. Bir anlıq dayanmışıq ki, çıxarsınlar. Yəni, gülməkdən keçinmək deyə bir şey var. Ürəyinizə arxan dönsünüzsə, mən xahiş edirəm, oralara getməyir. Təbii ki, mən hər zaman deyirəm ki, istedad tamam, təbii ki, Allah Tala tərəfindən verir, Dilara xanım. Bu tək mənim hədiyəm deyil, bu xalqın hədiyəsi. Əgər mən xalqımı feyziyə belə biləmsə, üzlərdə təbəssüm yaratmağa bacarsa, demə tək mənim yox, xalqımızın hədiyəsidir. Allah hamınızı var eləsin. 4 noyabrdan inşallah bütün kino teatrlar. Bəli. Allah qoysa. Hələ birazdan buyur əyləş, həmin konsertdə nələr olacaq, nələr yaşanacaq, onun anonsunu da sizə göstərəcəyik birazdan. İndi hamı oturub ekran başında təbii ki gözləyirlər ki, burada bir Fəqan görək nə söhbət olacaq. Fəqan nə söhbət olacaq. Demək Fəqan, sən buradan gəldi gedəri, hər dəfə bir maraqlı söhbətlərimiz olur öz yerində. Amma cəmaata sizin ata-oğul münasibətləriniz həmişə maraqlı olub ki, bu ata niyə bu Fəqana bu qədər zülüm eləyib də? Mən Fəqanın hekayətlərini qulaq asanda belə başlaşdım ki, o ata bu balayla başaranmayıb. Hər şeyini başaranmayıb. Hər çünki bacarmaq mümkün deyildir. Onların odur ki, amma ən yaxşısı budur ki, illər keçməsinə rəğmən Fəqan bunu bir ata qayrısı, bir ata höhmü, zəhmi və eyni zamanda bunu komediyanın, yumorun gözü ilə tamaşaçılara çatdırır və həmin əhvalatları belə sevdirir. Nəzərinizə çatdırım ki, Fəqanın atası heç də göründüyü kimi əzazir olmayıb. Əslində, eşitdiklərimizə görə çox mehriban, qayğıkeş, nəvazişkar, ana, ata sevən, qohum sevən bir insan olub, hər kəsə çatıb. Eyni zamanda, bəli, birinci Qarabağ döyüşçüsü olub, vətənini sevən bir insan olub. Amma Fəqana qarşı niyə belə olub? Valla, o boşuna deyil.
Yo, da öbürü kardeşim elə deyil deyil. Mənə edin, yani adam ona bildiğin səbəblər verirmiş. Ki dərsini oxumurmuş, üstündə qalmırmış. İsteyib ki bala kitab oxu, bəlkə həkimdən zatdan olarsan görürsün, olmurlar. Uşağın istəyi başqa bir şeydir. Və mən düşündüm ki, Feqan, o ki atan sənə belə üstə bu qədər ki gəlirdi ki oxu, oxu, oxu. Sən də oxuyub bir yana çıxamırdın. Gedirdin elə mahnı oxuyurdun ki nə var, nə var. Mənim həvəsi musiqiyədir. Deyirəm ki, bəlkə atan səni fərdi hazırlığa qoyaydı. Ki sən ümumi bəlkə məktəbdə oxuyamırdın. Hazırlığa getsəydin oxuyardın. Bir söz deyim, Allah təala rəhmət eləsin. Təbii ki, atama da məhəbbətim var. Mən də çox sir demirəm, çox istəmirdi. Bu, sobri qardaşıma nisbətən mənim bizim döymək var deyəmək, mənə çillirdi bu adam. Və elə döyürdü ki, demirəm, evdə adət halını almışdı ki, o mənim yedimə qoyur, deyirlər, ay papa, çayın soydu, bəlkə sağa çay verir. Mənim yedimə, elə adət halı almışdı. Ki, yana, mənim burada qalın, ay Allah, qalın, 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 ay baba, elə, o çayın soydu, papanın çayını dəyişir, nəmin ağır, nə bilim, mamam orada qonşuyla pəncərlə söhbət edir, normal hal kimi baxırlar, mən burada ölürəm. Və ona görə mənə də psixoloji təsir edirdi. Bilsən, papam həmişə düzgünlüyün tərəfdarı idi. Danışan idi, gülən idi, amma qərarında. Və mənə deyirdi ki, bax, sənin neçə dənə müəllim idi, siz neçə dənə müəllim yanına hazırlığa qoymuşdu. Adilin hazırlığa gelirdi, nə istəyirdi mənim üçün? Deyirdi, oxu, oxu bir təhsil, hüquqa istəyirdi ki, mən girəm, gələcək elə arzulayırdı. Ona görə, mənim də həvəsim musiqiyə idi. Nə bilim, bu aktyorluğa deyənə içimdə uşaq vaxtdan var. Mən 3 yaş, 4 yaşımda deyirlər ki, nənənin, babanın toyda oynamağını bizə görsədir. Hətta özü belə mənim yadıma gəlmirdim, 3 yaş, 4 yaşım. Deyir, papam gəldi, deyirdi, baba nətər olur, nənə nətər olur. Mən ona oynamağını görsədim, papam gülürdü. Və indi mən yeşəndən sonra mən yemək edəmək qoysam, qoy gedim bu işin dalınca da. Mübəhət etmək oxumaq. Bizim binamızın böyrünə bir arka var idi. 2 dənə bina böyrə idi, orada eyxo verirdi. Uşaq vaxtı bu Əmrahın mahallarına da çox qulaq asdı. Kolana baxırdıq, Əmrah var idi. O Əmrah. Küçük Əmrah. Hə, küçük Əmrah. Həmşədəki kinada gördünə qardaşına hala qalırdı. Ona görə belələndim də. İndi o vaxtı Əmrahın bir mahnısı var idi, oxuyurdum. Əs rüzgar əs. Amma deyirdi qonşu, ay nə gözəl oxuyur Əmrah kimi filan bəşməkə. Bir dəfə ki, babamın qarşısını kəsdilər ki, ay Əfqan kişi, sənin bu balaz oğlunun nə gözəl səsi var, bunu niyə muğamaza da qoymursan filan bəşməkəm. İndi nə olar ki, sən də gəl dərən ki, oğlu başına dönmə, eşitdim gözəl səsin var, əbəşə sənə musiqi qov. Gəldi, oturdu, çörəyini dalını yedi, öcə çox uzdara bu adam idi də. Burayı görmə. Elə sorurdum belə. Həmişə də qəhərlərdir, o mənə qəhər mənə qoymurdu ki, onunla bir rahat söhbət eləyəm, xoşdur ki, kim ona söhbət eləyəm. Deyirdi, işdim, binanın böyründə uluyursan, hə. Ulan, bax, nə bir, nə uxursan, nə orada? Əmrahın mahlan. Ay, Əmrahın mahlan. Əmrah, şimdi Pakistan nəriyə? Bizim qoşumuz Pakistan nəriyə? Onun ərinin adı Əmrah idi. Allah ona da rəhmət eləsin. Dedi, Əmrah, Pakistan nəriyə? Oha, baxdın oxa. Dedim, yox, Türk Əmrah. Gedi çıxınlə məşğul, gedi dəstərin uzadın, oxa, binanın böyünə camatın baş beynini aparma gələn. O içində o hiss ölürdü, travmalardım, çox gedirdim. Oxumaq hiss ölürdü. Deyirdi oğul, düzün danışma, yalan danışma. Nə deyirsən, pul deyirsən, verirəm. Boyum çatmırdı, altıma dörd döşək qoyub, maşın sürdüm ondan. Mən belə başa düşdüm ki, sən hazırlıq da təsir eləməyib də, fərdi gedib çalışsan da. Adilinlə hazırlığa gedirdim, yenə prosto həvəsim yox idi də. Yaxşı, adam. Reminlə adam oxuyar, Allah sakin mələ. Öz aramızda, demək, həmşə üstünə düşürmüş ki, şairlər nə vaxt anadan olub, nə vaxt dünyasını dəyişib, bunları. Ama yaxşı yazmaq saldım, bak, qurbanım. Bir dəfə gəldi, öz də keyfinin keyfi vaxtı kursoka mən keçirəm, gəldi, dedi. Buraya görürüm, ay bala, nədəsən qədəm alın? Deyirəm, sağ ol, ay bala, kömən olsun. Altına yedi oxuyan baxdı. Nə var mısan büyünlərim? Dedim, eşlə, büyünlərim getdim, dərsə mətbən gəldim, girmişim. Ha? Əmrəşə danışdın, niyə bir çiçik kimi danışmışsan, ha mən? Ay, nətəsən danışdım, mən elə o zəhim elədi ki, həyəzanlanım da. Mamam deyirdi ki, ay Fəqan, rahat danışdı, papan soruşur ki, büyünün ağar mısan, qadın qan. Papam da xoşdur ki, rahat danışam. Mama da tərcüm edirmiş. Mamam yazıq həmişə, evdən qadın müdafiə edir ki, qan düşməsin, neynəsin, ha? Öz də həyəzanlar, gördü, yox, vəziyyət gəlginləşdi, heç kim gəlmir də, amma öz canına Mənim nənə gəlir. Bət danışdı, yəni ki, bu adam yazanlar. Mən qorxam. Getdim mənim nənə, ərasına gəlmişəm. Heç də deyə bilmirəm. O görə, bu nə danışır, ay, bu nə deyil. Ay, oğul, deyirəm, büyünlərim ağardın, neynədim? Deyirəm, büyün dəstən gəldim. Yəni, yemin mənim, gəlmə, haqda ya.
Kimdi la? Kadro hocam. Ağlı ağlı gitmiştin Kadro'ya. Yok iyi, sen ne diyorsan hayatını kestirem. Yaxşı. Ne öğreceğim sen bugün? Ne danışa bilirsen bana? Ben yoğunluğu anlık gelmişim. O müəllimlerine pul verdim. Qəssəxanadan ət verdim. Cəndət, cəndə yaparırlar. Zülümlə qazanırlar. İndi gel bak danış. Ürəyim asılsın deyim. Ay oğlum öğrenir. Gələcəyi var bunun. Parlaqdır. Onlar elə başına dön. Hemen yoğundur. Ağlama bu saatlerin beynini dağılacağım. Rahat söhbət edin. Ha. Deyim yine. Kesin nefes seni o şairlere göre yani halını değişmişsin. Değil mi? Deyim ha. İndi ne bilirsen o şairlerden? Bilirdim, həyəcandan bildim yadımdan çıxır. Yenə kitab götürdü, vərəklədi, onu bax, bunu bax, bilmədim. Nətər mənim meydimə qoysa, abi, toqqana nətər döysə, elə bir özümə də ləzzət edir, bədənim vərdiş eləmiş. Bir həftədə mənə toqqa dəyəmir. Rahat gəzirəm, ne bileyim. Nətər qoydusa, o qıqşı, axıda məcbur oldum, mamamı çağırıram, mamam zaten haraya gələmirəcək. Yemək hazırlıyorum. Deyirəm, ay nənə gəl, ay nənə gəl. Elə südqürənlən, deyirin, ay nizamı Gəncəv gəl. Mən indi solun başına hərrəni toqqada elə bir atı tadı qobarım səni. Bax elə gəl, deyim mən Nizam Gəncəv gəl. Ay elə qazan qalım gəl. Ay deyim mən sadə mən Nizam Gəncəv gəl. Ay şahsman xət ay gəl. Onları çağırır. Onları çağırır mənim beynim qarım. Onlar axırda nə təsir görəndən deyirəm sən. Ay Nizam gəl. Ay qonşunuzda da sapojik vardı. Sapojik Nizam yox, Nizami Gəncəvi. Xalq şairi. Ay xalq şairi Nizam Gəncəvin çağır. Deyirəm ay Nizam Gəncəv qadan qalım gəl. Dökəndən sadə sadə eşitsin. Deyirəm ay Nizam Gəncəvi gəl. Abi ne təsir görəndən çağırdımsa elə oğlum o geldi ki, elə bütün Nizami Gəncəvi bəlkə də gələ bilər. Gitsə yüzürlər heç kim, hamı çağır Nizami Gəncəvi gələr, təqanın yedinə qoydu, Nizami Gəncəvi təzəqə gəlir. Eşkidir meyladın, güzel gözler. Eşkisi ne dünya, ne dedin? Niye mənə desən bunu Afgan kişi? Valla ne, sənin doğduğun gibi bilir. Ne, şair, sənin yazdığını geçtim. Bilmirsən Fəqan? Nizamda tova kesen nəfə yedi gözəl gəlmişdim. Onu mən öyrənmişdim. Yaxşı mələdsən onu. Mələd illə səsi məqbəriyə gəlməz. Oradan eşidib gəlmişəm. Ay mən niyə çartırsan Nizamı? Allah sakin ol. Nə də süd ürəklə çıxaram Nizamı qadağam gəl. Allah sənə bədə səbir verib. Hə valla əslində xoşlanmır. Deyirdi oğul axı xərç çəkirəm, eləyirəm, nə deyirsən eləyirəm, geyindirirəm, keçirirəm. Hamıdan çox pul verirəm sənə xərç çəkirəm. Ya məni aldatma. Deyən ayət oxuyuram ya da ki deyən ki oxumuram. Sənin bizim qəssəfanlarımız adımız var orada. Get orada kömək elə heyvanlara. Örgən sən də qəssəbi. Oxudun yenə çox bir ali məktəbə gəl. Hələ qırılmıram. Yox, indi bax yaxşı söhbət açdın. Mən söhbət bilirəm də. İndi yadına salıb görüm özün yadına düşsə danışar. Bu pul verirdi, eləyirdi də sənə eləmi? Özü pul öyrətdi, məni çox pul öyrətdi. İndi bu pula öyrənib, gör nənəsinin başına nə oynasın. Ona sən burada mı deyim? Yox, sən can, onu da. Deməli... Qulaq asın. Məktəbdə o vaxtı maska satırdılar, tülkü, şizlər da. Demirəm, 5-ci, 6-cı dərdə olan vaxtı. Nənəm də həyat evində olurdu da. Mən maskanın adını taxtım, dedim, gedin nənəmi qorxuzum. Zarafa dedim. Görsən, bax, yenə bu yumora gəlib çıxır, zarafa da gəlib çıxır. Gəldim, darbazanı gördüm, elə bağlıdır. Barıdan yavaşcasına, fırnıq ağzı var, tutdum oradan, keçdim kuxunaya, heç kim yoxdur. Getdim, girdim, or otağa gördüm, heç kim yoxdur. Girdim, gördüm, nənəm burada səsi gəlir. Girdim, zalda nənəm yeşə kravatı vardı, onun altına bir tər girdim, gözləyirəm ki, çıxan kimi çıxım, qorxuzum da bunu. Allah, başımı qaldım, gəl ki, setkanın altı pul. Şirvanlar, 5 şirvanlar. Bəh, bəh, görsən deyir, bəh, bəh. Görsən deyir, bəh. Mən oğurluğu təbliğ eləmirəm. Bilsədim ki, o vaxt oğurluq günahdır, haramdır. Nərə bilmə oğurlu sayılır ki? Maskanı çıxartdım, elə bir ki, sən araçmışam, bir xəzinəyə düşmüşəm də. Nərədən oğurlu sayılmış ki? Xəzinəyə düşmüşəm, ey, ay, qardaş, pula bax. O setkan, heç olmasa, adi halda zaddan qoysaydı bir şey, görsəm, sıf, yəni setkan araç. Mən də çıxardan bir şirvanı, iki şirvanı, nəsə var, cırlı dala qaytarıram. Dala qaytarıram, elə çıxardıram. Nəsə, elə moment o ki, indi babamı axtarıram ki, çıxım, qaçım da buradan da. Gedim, ay, qardaş, nələr ala bilərəm ona. O batdı, indi şey qada çıxmış, gəlmə oğlan. Çıxanda belə qəfədən nənəm belə çıxdı o bir tərəfdən, yazında qəcəsi vardı. Belə yox, bu tərəf qaçmışdı, belə gedirdi. Çıxdı qabamı, bu ne dedin, nə versən qabı? Mən də belə etmək, gömür qorxusa, maska qalır, ey, orada qalır. Elə bilən, elə bilən maska üzündədir. Bu ödədə nə hirlirsən, mənə nə hirlirsən? Deyirəm, mənə qədər qorxmadın, nə qədər qalır? Təz avratqa qayıdıb, get, maskanı götürmədim, götürsədim, bilə gedir ki, oradan mənə gəlmişim. İndi getmişəm, arada tutar qatı tutmaz ayran sözü vardır. Maskanı taxıram gəllər, nənən başı qarışı oranda, oradan Şirvanla Məmməddən çəkirəm, olmayan da elə çıxır.
yerine. Vay bir defa şey, emim gelir dürükorlar bizim dükkanın yanından. Papam diyor, niye dürükorsan ha bana? Deyir, valla mamam diyor ki, benim pullarımı sen götürür, sen ne lazım? Deyir, ben birden ki mamam şuan puluna değilmişim, ne varmışım, sen benim temiz dürükorluyum. Deyir, kim gelip gelip oraya, senden başka sen olsan mamam başka kim var ki orada? Deyir, ne mi arada fegan gelip gelirdi. Hiç ne, papam da hiç ne demiyor bana. Ben de, o anda bizde biz de nerede orada, binada o şehirde. Çölde sesi sen de hırdanadık var. Ne şirvan götürdü, ne şirvan götürdü. Çölden sesi gelen ki, hırdanak kabanda. Tez kastım, şey, kitabı defteri verip dedim. Güya ki, iki saattir ben burada ders okuyorum. Sesi gelen kimi geldi. Geldi, girdi içeri. Yani hadiseye bakayım. Bak, gör ne tər mənim tuttu. Geldi, böyle elini koydu. Allah, and olsun Allah'a. Böyle benim otağım aldım. Böyle. Oğul. Ha, bak. Sənlə fəxr eləmək. Dedim ki, sevindim lan, ne yaxşı birden çevirin. Dedim, ne yapma? Ay, bak, hüquq budur. Bak, yuristik budur. Oxumaq budur. Necə ki, sən o müəllimlərin yanında hazırlaşdıram, gedirsən, bana neçə fəndi hazır. Mən bildim, axır əvvəl sənin bu hazırlığın gəlib ara çıxacaq, gələcəyini ben sevinirəm. Dedim, inandırır mən. Dedim, hə, ben oxuyuram, gedirəm falan. Ay, qulağa seyir, o gedib. Nənənin pulları nətər gedib bardan aşıb gedib orada pulları nətər sən bax qulaq as qoymuram mən deyəm ki yəni qoy onu hardan bildin olsun deyir bax o getməyin var o belə-belə getməyin aşmağın bu hamısı sənin zehninlən o təsirinin artmağından gəlir gələcəyini görürəm bundan ki həqiqətən hüquqlu adamsan sən dedim hə papa nətər olurum adamış baxın həvəslərim xoşum gəldi keçdim onu dedim deməli maskanı taxdım Deyirəm ki, maskanı taxdım, nətə taxdım, nə maskası yok, dedim, şirpə, ooo, ya bunu qurban olur. Qo qapını ötüm, eşkimi, əslində örtü ki, mənim eydilə, eşkimi. Ölmək oldu, ölməkdən dölə. Qapını bağladı, yerə mən tutmadım. Hey, danışıyor, mətəl oldu, dedim, maskanı taxdım, getdim, bardan açdım. Ooo, durladın bardan, elə mi? Bu aynə nə var, bu? Hə, bu neyini, bə? Qarabat verəkdə danışıq, bu asas, bu nə var, bu neyini, bu? Dedi, getdim, nə oldu, bə? Dedim, eşkimi. Geldim, gördüm, dedim, nənəm baş qarşıdı, ey telefona başım, məsələ, orada şirvanları, məmləhtəri elə götürdüm. Vah, valla. Oradın qamısın, eləmi? Yox, elə, özümə playerizi almışam, o vaxt şey var da, elə kaset takardı, player almışam, anı, dedim, deyə qoymuşam bura. Götdüm, onu gətdim, dedim, baba, burada iki, dedi, yox, indi bərəzdən sonra oram muğam kaseti qoyasından, o səsə qulaq asacaq bir yerdə. Hə? Başa indi muğam oxuyacaq da, onu da takarıq. İndi mən bunu neyim de, mənə verirsən, alıbını saxlı özündə, indi özün oxuyasın. Dedim, hədənə qupa, heyəzənə. Ayən, vay, çirmələdi. Mənim elə bir ki, ruhum çıxdı bədəndən. Vay, elə, elə bir getdi, durdu o kravatın böyrdən, mağa bax ki, sənin zırıqlayacaq o. Özüm özümə baxdım, abi, həqiq hiss elədim, onu mən sözcə işləyəm. Elə bildim, özüm oradan belə baxdım, özümə, evin o künzündən, bu künzündən ki, özüm özümə ağlayıram, başa ağlayanım yox, deyək. Dedi ki, ay, mən sənin mamana nəfsi eləmişəm, oğul. Dedim, heç nə. Və sən niyə mənim mamın pulunu olursan? Dedim, oğlan mənim. Mamana nəfsi. Dedim, oğlan mənim, ey. Oğlan mənim, ha. Mən ağırdım. İstəmcəyim, qorxsam mən. Ağırdım, derim ki, istəmcəyim, qorxsam, qorxsa bilmədim, ben. İstəmcəyim, qorxsam mən. Deməli, tarixdən deyirik, örgən, örgənmirsən. Ədəbiyyatdan örgənmirsən, amma oruğu tez örgəndim. Mənim belə qısnaq idi var, dedim, örgənmişim, Allah. Nə örgənmirsən, hə? Dedim ki, babaya örgənmişəm. Onda babayətdən biraz azdan çoxdum. Babay kimdir, hə? Dedim, babayətdən. Deyim, qaçıb ki, abi, elə bir üstünə belə zil gəlir. Mən də balacaqdım, zaten də balacaqım da. Dedim, istəyirəm buna nəsə çatdıram ki... Döyə-döyə qal, Elivi balaca. Alın dolarlar, bu saniyəsi, bax, süniyəsini haqqı. O bir dənə danıya, bir dənə danıya yumruğum udarla qoyurdu, dana yıxılırdı, elə də bayağım bağlayın, kəsin. Yəni, o udara mən nətər dözüm, mən ölərəm axıb. Deyir ki, ayəm, belliyi elə biləm pələk gəlir, nə gəlir. Dedim, biləm, babəkdən babəyə gəlir. Babək kim nə? Babəkdən babək. Nə deyirdi babək? Dedim ki, şey, 819-də Xürrəmlər babək, qısmışam, künzə yer yox, deyir. Belə dərs danışırlar, 819-də Xürrəmlər babək, üstə yüksə gəlmiş. Şey, deyir ki, deyir ki, şeydir, nə qalmışım babək Xürrəmlərə? Dedim, bilməmə, mən də elə oxumuşam da, babək dedi, elə moment də qoydu ki, mağa. Elə bir ki, babək özü dedi ki, ay, baba. Elə o, mən dedi ki, babək dedi, ay, baba. Mənə elə...
bax elə o günə qoydum səni haqqı tələb yazam. Ki sən necə də oğursan ha? Bilmirdim ki oğurluğu. Mən oğurluğu təbliğ eləmirəm ha yenə deyirəm. Onda dişim qırıldı. Sonra sabahsın nənəm gəldi ki yaxşı elib əcəb elib mənim pulumu oğuruyor. Nə uşaq bu günə qoysan sən qazanıb veribsən mənə falan 5 min. Əslində nənə də demiş ki oğurluğa görədir. Sənin pulunu ona da versən xəşdir. Başa düşdünmü? Söhbət ona gəlir ki dişim qırıldı. Nətər qoydusa da dişim qırıldı. Nənəm dedi ki qadağan o vaxtı saxlıq vardı. Nə olub? Dedi sana demişik sən dişini gətirəcək. Həmişə də indi görsən o da harazal yanında insanlar qaçır. Mən də uşağım. Belə bir dedim ya mala getməyib xəcalətdən qaçır. Yox insan gətirəcək fəqan topa bir dəfə mala getməyib. Gələn dəfə gələndə dişini gətirəcəm. Hə, indi 5 yaşlı uşağa desən ki sana demişik dişini gətirəcək, sana anatomiyasını sağ danışar. Yəni o vaxtı tamam başqaydı. Allah sənə. İndi mənim sözüm cavabdır ki yəni İstəyir, haqqı tələb edir ki, olmaz qardaş, mən deyirəm, sən dərs oxu, kitab oxu, gedib oradan pulları, nənənin pulları niyə götürürsən? Hə, həqiqətən. Allah üzünə baxır, yenə sağ qalmışam. Hə, sağ qalmışam. Amma mən bir sözüm, sağ qalmışam, belə xətrinə dəyməzsə, topasın bir zarafat gəldi mənə, da o zarafatca qəbuldə. Deyirəm ki, danıya yumruq qoyub, dana gedib, maşama sən qalmışam. Mən elə qoyub alaca qalıb, elə heç artmıyor. Ay, özüm ölüm, ay, bir dəfə mənim belə... Yox, deyirsən, mən sən mamana nə edəm ki? Biz elə deyir, mən sən mamana nə pis eləmişəm. Deyirəm, heç nə, deyirəm, sən deyir, mən mamam bulaq, deyirsən. Mamana yaxşısından başa işləmirəm, ay, valla. Düz deyir, da. Valla. Papan da yox, çox məzə oldu, va. Mən ümumiyyətlə bir söz deyim, Fəqanın bu... Atası bildiyiniz kimi də qəssabxanası vardı. Qəssabxanası vardı, hə. Özü də qəssab olubdu. Döyüşdən sonra gəldi qəssabxanalarımız oldu, qəssab işlətdi. Söhbət açılmışkən, indi sizə də gələcəm, söhbət açılmışkən bu ümumiyyətlə mal heyvanla bağlı istəyirəm söhbəti lazım bağlayaq, o bir dənə bu abzası deyiləm. Mən bildiyim qədər ki, yaxşı bu qədər ki, sən... oxumağa meyilli falan deyildin. Heç olmasa arada deyil ki, bacarmırsan, bildim. Döyürəm, söyürəm, vururam, bacarmırsan. Onda gəl, işin qrupundan yapış, mal heyvana bax. Bu işi bacar heç olmasa. Mən, sən bir hadisə oldu, o hadisədən sonra mənə heyvan da verdilər, o heyvan da oldu. Çünki artıq o yerə gəldi ki, dedim, onu öldürürəm, bunu boğuram. Bir dəfə məni boğdu, belə huşum itmədi. Sonrasında özüm huşum itməyə qoydum, falan. Düşdüm yerə, düşən kimi qaçdım. Elə bu elə bildi ki, məsələn, yenə qaçdım, başa düşdünmü? İndi ona görə bir dəfə də məktəbimə gəldi, nətər oldu. Evdə dedi ki, mamam dedi ki, bunun həvəsi musiqiyədir, bunun həvəsi aktyorğadır. Binanın qabağında uşaqları yığırdım, senari yazırdım, biri, nə bilim, kənd təsərrüfatını xoz müdürdür, biri filan, qəşək heyət qururdum da filan. Nə bilim, papamıza gedir, dağ qaçırıq, hələmizə tərəfə qaçırıq ki, papam görməsin. Bu həvəs vardır. Bir dəfə də mamam dedi ki, bu Fəqan azdan çoxdan dərslərini bilir. O sən elə soruşursan ki bundan, bu həyəcandan danışa bilmir. Amma məktəbdə deyir, müəllimələr deyir, yaxşı danışır. Dedi, məktəbdə yaxşı danışır, sən qədərsən. Dedi, mən məktəbdə yaxşı danışıram. Nəyinə, məktəbinə gələrəm. Məktəbə gələrəm, nədir, mən yandım. Məktəbdə də gəldi bir dəfə mən dərsimi bilmədim, elə məni turladı partanla axır tərəfinə. Getdim, yumalandım ora. Oradan çıxdım, əlinin altından qaçdım, gəldim nənəm gülə, yenə yazıq nənəm. Gəlib darvazanı döyürəm, damqadaram, yerə qada qalıb, döyüb sənə mənə. İndi mən biləm, o zaten arxamıza gələcək. Deyirəm ki, nənəm mə çıxıb, nə olub, qadan qanım, bələ, bələ, nə olub, ailə, babam məni döyüdü. Tez qadın, uy, hərən qapırın, açdan mən girim içər, darvazanı dala nənəm açıqlar. Aç, mən girim içər, hərən qapırın, aç, gördə hərə bu, aç, girimdə içər. Uy, nənəm ölsün, az aç, ürəyim partladı, mənəm partladı. Asan kimi nənəm ütələdim, promo getdim, gedim, nənəm də yenə kravatın altından. Kravat dələdi ki, elə bir istirahat mərkəzi deyil. Azı görüm, ay, bax, bunu görüm. Hə, nə olur, pay qalan, nə olur? Fəqan bura gəlir. Dedi, yox, bura gəlmir, onu niyə günə qoyursam? Bura gəlmir, onu günə, haradan bildim mən nəfər olmuşam? Ay, gəldi, içərdə mən elə döymək döydüm. İki dənə qoydu, qəşək. Orada, mən danışmışdım stand-up-da da, birinci də, ikinci də yox. Nənəmlə babamın belə köhnə şəkilləri vardı. Əmim Svetno ilə düzəltdirib, belə düzəltdirib, bir tərbələrə belə qoymuşdur, şüşəli. O deyib ki, kravatdır. Kravat üstü böyründə xalçadır, xalçanın üstündən belə asmışlar, üstü şüşəli. Məni belə yoxamın, belə mümkün, qaldı, burda çüşdüm kravatı, o şəkil çüşdü başıma, qırıldı. Nənəm də o şəkili götürür, çox sevir də. Səsinə kümədə birinci həyətə bir deyilə, nənəm də pəncərəsi Raşot qaldı. Aynən, amma bilirsən nə oxşuyur, o qaydasız döyüşsə ki, setqadan ki, hamı belə qonşular gəlib oradan arvatlar ki, o yəldimə, eləmə, o eləmə, eləmə, yəni haradan vur, oqdan yuxarı qoymalar. Nə bilim, nənəm də şəkili götürüb qırır, baxır, o belə qızlar gedirir ringdə, ikinci raunda gedir.
götürüb belə o şəkili qırdayarlar. Pəncərədən oxşuyur o qaydasız döyüşən nənəm də ikinci anda, ikinci dəfə çıxıram bunu. Şəkili götürüb belə o şəkili niyə qırdın, ay yadırdı. Yadından salır. Hə, həqiqətən qoxşur da. Pəncərədən hamı qışqırır, bu da məni içəridə döyür. O tal taxtasının cild kravatının altında belə soxdu, tutdum tal taxtasından. İndi o dartı məndə elə bir 40 hissəliyimən yer mənnəsin. O döyülməyin qabağıdır. Niyə deyirəm? Mənim atama məhəbbətim var ya. Atana Allah rəhmət eləsin və cəmi olsun. Dəyişənə Allah rəhmət eləsin. Sağ olun. Niyə bax indi Gülsəl Dərə xanım deyir ki, hamı yazır, hamı deyir ki, Fəqan adına ata oğul söhbəti. Əslində çox adam yazır ki, bəlkə də bu bir travmadır. Travmadır nəyə görə? Çünki mənim həvəsim çox idi sonra. Yəni bura yönəldəydim məni. Bəlkə də daha da yaxşı olardı. Nə bilim belə. Belə. Amma belə qoyun söhbətində isə o nətər oldu. Deməli, bu döyülməyin qabağında axırda gəldi dedi ki, səndən oxuyan olmaz. Səni bir gün şikast eləyərəm, yəni bu axırı yaxşı olmayacaq. Oxuyanda döyürsən, həvəsim də yoxdur. Bunu boynuna alırsan. Dedim, indi heç nə. Tezdəndən gedirsən, heyvanlara kömək edirsən, qəssabxanalara, qoyunları qatır qabağına. Gedir, bizim Bərdər rayonunda meşə vardı, xam meşəsi deyirdilər. Nə bilim, sonra tərtər sakinsiz orada gedirdik, qoyunları orada otarırdıq. Mən də getdim, qoyunları otarırdım. Birdən gördüm ki, qoyunu mənə nətər baxsa belə. Elə bil ki, həvəsə gəldim ki, bunu ata vəzinə minim sürəm. Ağım kəsmiş, mən də ayaqada gündə birini çapıram. Elə gedir özdə, Allah harcə etməsin, neyim? Sürürdüm, çünki məşğuliyyət yox idi, telefon yox idi, kimi nəsə başını qatasan, görəsən, heç nə, biri heyvanlar da yiyib bir-birincindən giriblər, köl gəlikdə, biri imeyi durub, bana belə baxır, elə bir dedi, gəlik. Nəsə, bunu çapıram, mən nə bilim, qardaş. Oxşan da popom gəldi ki, ay Fəqan, görürüm burada bala. Oğul, bizim çörəyimiz haradan çıxır? Deyirəm, əziyyətmə. Yox, yox, nədən qazandı? Daşdan, divardan, eşitdim sözləri deyirəmək, durumdan, daşdan, torpaqdan çıxır. Aya, deyirəm, nəyindən çörək qazandıq, ay oğul. Heyvanlarla, qoyunlarla. Deyirəm, hə, qəssəf gəlir, mənə deyir ki, Əfqan da, Fəqan qoyunlar otarından bəri qoyunların beli qafqaradır. Aya, ha, özlə, qafəziyyət bu da, ha, aya, ha, oğul, ha. Minirdin qoyunları. Görün, beş hadisası. Heç nə deməli, bana, dedi oğul. Qoyunu minmə, qoyun bərəkətdir. Qoyunla çörəyimiz, ruzumuz bərəkətdir. Ondan sonra heyvanım nəndir, heyvanı beli qaralır. Yaxşı başına dönün. Belinin qaralmağına. Gördün, döymədi ki, başa saldı ki, oğul. Yəni, minmə qoyunu. Minmə olmaz. Normal çək, başa döymədi ki, döymədi. Üstündən bir həftə keçdi, ay, bir təzə qoş gəlir. Öz də belə... Döymüyüb də. Öz də belə... Eləyib. Öz də heyvanlar üçün ən yekədir. Təsbətər eləyib. Hə, heyvanlar üçün ən yekəsi belə. Mənə belədi. Belədi. Qardaşlar, elə bir öz deyici Fəqan qaqa, gəl otu gedəyik. Biz sağa baxdım. O gün ki, yadıma şükür yox, döymədi məni. Oturdum bunun böyrünə. Qonşumuzda bir uşaq vardı. O da, o Vasqa da məndən idi. Vasif idadı. Ay, qardaş, çapır, mən çapıram, mən nə bilim, papam da gələr heyvan götürməyə. Elə bir də gördüm ki, kimsə oradan belə ağac uzadı yolub, tədimə güdürmüş, nə tərcə edirik. Belədi, haa, iki doğulum, at belində dağlara qalx. Şehir deyir, əmə baş, hissində ne? Qılınca oynat, o boğla. Mən də qalmışam qoyunun belində. Həyəzəndən dikən belə tova. Qalmışam qoyunun belində, yemin isən qəl qoyunu. Mənə tova minməmişəm. O, belindəyim. Elə bir qoyun özü diləsək ki, Əfqanda, əvətin xeyr, mən təzə qoçam. Gəlmişəm. Gəlmişəm ki, Fəqan, ola bilər mən azıb eləyərəm. Gəl ki, qardaş, buraları bir fırlanam. Olmasa, mən təzəndən qadir yerimi tapa bilim qadan qalın. Yəni, qoyunla dilası danışası deyil ki, ki, Allaha and olsun deyirəm. Bizi gətirdi, o qoçu da gətir bura. Qoçu gətdi, belə qoçun bunun üzündən tutdu, saldı ayağın arasına. Qurbanlıq da, bu mındar şey yox ki heyvanda. Dedi, döyülmək istəmirsiniz də. Biz də maykadayıq, nar ağızıda, qoanda adamın küləyinə həqiqə elə keçir, qoyun səhət çıxardasına, başqa variant yox. Dedi, mən döyülməyəm bilə, onlar çubuğu bilə mətərdi. Dedi, döyülmək istəmirsən, demişdim mən sana. Dedim, mənə dedi ki, Vasqı dedi ki, minək bir yerdə o dedim, onun üstündən yıxıram ki, o mənə məcbur elədi.
Dedi yaxşı. Üç dəfə mənlə bərabər bab elə qoyunu fırlanırsan, hər dəfə keçəndə deyirsən, a qoyun, damazlığına qurban olum. Əyirsən aşağı, qoyunun quyruğundan öpürsən, deyirsən, a qoyun, damazlığına qurban olum, mənə bağışla, and ol Allah'a. Mən belə fikirləşmədim, mən dedim, mən razıyam o dölməyin qabanda. Demək, salıb qoçu belə ayağın arasına, onu da ayağın sıxıb belə, quyruğunu da belə qaldırıb belə. Rahat. Mən fırlanla, papamla bərabər, a qoyun, damazlığına qurban olum, dizlərim qoyuram yerə. Öpürəm, o da belədi, qoyun bana belə. Elə mi deyir, hə, öp, öp, əyəkdən bilirdim. Aslında nədir, başı sıxılıb orada yazıb, boğulur. Dəqiqə başı mədir, söz üst-üstə düşür ki, hə, qoyun, damazlığa qurban məni başda, hə, yəni öp də. Buradan da qoyun, damazlığa üç dəfə. Yedi, üçüncüdə dizini qoysan yerə, qığı qoysan dilinin ortasına, belirsən görüm. O da belə. Ay Allah. Hə, vallahi billahi, o dərəzə, o da ölməkdən pisdir. Mən də öldüm belə, dedim, biraz fikirləşdim. Dedim, dedim, ne olar? Bir anla fikirləşdim ki, bəlkə dedi, dedim, ne olar? Qoydum, belə ikisi getdi, özü birləşmişdi. Vallahi, yapışmışdı bir-birinə. Biri bəxtimdə ne, bir dənə baladası tapmadım mən. Əlim atdım, küçük kişi gəldi. Beş tadılımın dutmalaşıdı, öyləm ki, mən. Elə qoydum, dedim, bax, yox, qarasını görüm dilim orada. Ayrıca, da bax. Qonşumuz, dedi, qonşumuz da basıq. Dedi, da basıq. Əvqan dayı, Allah hamd olsun bu madədə. Gödəmirəm sən, hey Allah, qurbanım. Bu da əyləndə, papam orada bizi niyə bıraxdı? Bu əyləndə elə moment oldu ki, bu Vasif deməsi ki, Aqoyun, damazına qurban mənə bağışla, çarıqdı belə deyək, həm papamdan şey istəyir ki, vurmasın da kürəyinə, belə də, Aqoyun, Əvqan dayı, damazına qurban mənə bağışla. Efkir belə deyə Əfqanda, damazlığa qurban ol, məni bağışla. Papamı da gülmək, tücə Əfqanda oynadı, Əfqanda, Allah haqqı çağırıqdım, sənin adını çəkməkçidim mən. Ona, o vəzdə güldü bizi bıraxdı, dedi, ay oğul, ay başına dönüm. Olmaz heyvanı minmək, axı mən sana demişdim. Evə də gəldi, evdə də dedi ki, bax, səni döymürəm. Axırın zəbə olsun. Belə, Allah rəhmət eləsin. Həqiqətən, Allah köməyin olsun. Biz indi az sonra Fəqanın babu duzu məzəli söhbətləri bir yana yepyeni, qatı açılmayan söhbətlərini eşitmək istəyənlər təbii ki sinemalarda gedib təmiz söhbət stand-up show Fəqan ifasını baxa bilər. Bütün mövzuda var, bütün mövzularda. Bütün mövzulara toxunub. Həm atası ilə, həm ümumiyyətlə başına gələn hadisələrlə. Bax, indiki zamanda nə görürsünüz, keçmiş, indi, ümumiyyətlə həyatı, hər bir şey, xurafatlar, hər şey var da. Yəni, hər bir adam üçün, balaca uşaqlar üçün böyüyə qədər kim nə istəsə var orada. Və bu yerdə anonsu göstərək, tamaşaçılar da görsün. Sonra söhbətimizə davam edək. Fərəqət! Fərəqətdən dolayı fərəqət, sor eləyərsən, sor eləyərsən. Ay, istəyəm gedən maskanın qoğzun, qoğzun mən. Avtomatı belə ver, belə atır. Hələ atırsan, dur, başıma dəymişdi. Obsi belli. Obsi. Bu hasarı mənə atan olsa da bellədi. Aha, vurdu. Belə qanaqlama, biraz gül. Gülüş bombardmanı. Təmiz söhbət. Fəqan Məmmədovun təqdimatında stand-up show. 4 noyabrdan ölkənin bütün kinoteatrlarında. Xeyirli uğurlu olsun. İnşallah bomba kimi. Orada zalda inansan rəyə gelir bir zaman. Mən təsəvvür edirəm. Tamaşaçı olaraq deyirəm. Mən deklam üçün deyirəm. Tərif Allah'a yaraş təbii ki. Olanı deyirəm. Zaten bəllidir. Zaldan da bəllidir. Əlbəttə. Hələ zalın səsin, kinoteatr üçün gülənləri səsin. Nə qədər montajda almışıq ki, gülüş qarışmasın. Kinoteatr gülənlərlə bərabər. Başa düşdünüz.